Avadanlıq quraşdırılandan sonra bəli, çox azalıb. Demək olar ki, avtobus xəttinə girən çox az adam olur. Gedişmə ancaq balaca maşınlar. Başqa cürə bizə gedişim olmur. Ancaq balaca maşınlar bizim zolağa girir. Cərimələrin artmağına görə də daha faydalıdır ki, balaca maşınlar, məsələn, lekkovoylar girmir, marşrutların liniyasına girmir. Bakıda sərnişin avtobuslarına xüsusi radar sistemi quraşdırılır. Məlumata görə yeni sistem avtobus zolaqlarına qanunsuz girən avtomobillərin müəyyən məsafədən şəklini çəkmək üçün nəzərdə tutulub. Əslində bu qurğunun quraşdırılması yaxşı haldır. Ona görə ki, avtobus zolağına ümumiyyətcə indi girən azdır. Ona görə də intervalımız 9 dəqiqədir, bizə gecikmələr olmur. Təbii ki, olmayanda girirdilər, gecikirdik. Ona görə də astanovkalarda müştərilər çox olur. İndi avadanlıq quraşdırıldıqdan sonra artıq azalıb mı sürücülər? Avadanlıq quraşdırıldıqdan sonra bəli, çox azalıb. Demək olar ki, avtobus xəttinə girən çox az adam olur. Bağımıza tez-tez girirlər girməyinə. Hələ ondan savaya, hələ qavamıza reskitorumuz verirlər, az qarıq vuraq onların maşınlarını. Tez-tez avlandırasın. Bəli, pisdirir o avadanlıqlar qoşulsun və onlar cəzalarını artıqlaması ilə alsınlar. Gün ərzində intervalda gecikmələr var? Gecikmə ancaq balaca maşınlar. Başqa cürə bizə gecikim olmur. Ancaq balaca maşınlar bizim zolağa girir və imkan vermirlər. Hərəkət eləmək imkan vermirlər, sərnişinləri də gecikdirməklə aparıb çatdırırıq. Ondan sonra da boş maşından gedib vaxtımızı çatdırırıq. Ancaq yolu budur. Yolu budur ki, o avadanlıqlar qoşulsun. Gün ərzində avtomobillər zolaqlara girdiyinə görə bu da gecikmələrə səbəb olur. İntervallar gecikir, bu da sərnişinlərin narazılığına səbəb olur. Əvvəl olurdu, bəli, zolaq olmadan əvvəl olurdu. İndi bu zolaqların çox faydası var. Cərimələrin artmağına görə də daha faydalıdır ki, balaca maşınlar, məsələn, lekkovoylar girmir, marşrutların liniyasına girmir, yaxşıdır. Yeni radar sistemi sizə effekt olacaq? Olacaq, bəli, olacaq. Ona görə yaxşıdır, bəli, düşünmək yaxşı düşünməlidir. Xatırladaq ki, bir müddət əvvəl Daxili İşlər Nazirliyi avtobus zolaqlarına girən sürücülərə müraciət ünvanlamışdı. Qeyd olunmuşdu ki, avtobus zolaqlarına qanunsuz daxil olan avtomobillər üçün texniki avadanlıqlar tətbiq ediləcək. Şəhər sakinlərini narahat edən bu yolların qarşısının alınması istiqamətində Daxili İşlər Nazirliyi tərəfindən tədbirlər görülür. Xüsusilə avtobuslarda zolağa qanunsuz daxil olan avtomobillərə qarşı qanuni tədbirlər görülməsi üçün texniki avadanlıqlar tətbiq olunacaq. Daxili İşlər, Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi birgə avtobuslarda pilot qaydasında müşahidə və nömrə tanıma sistemləri quraşdırır. Bununla yanaşı Daxili İşlər Nazirliyi tərəfindən seçilmiş stasionar nöqtələr müvafiq avadanlıqlarla təchiz edilir. Yeni sistemin qurulmasında məqsəd şəhər sakinlərinin ictimai nəqliyyatda fasiləsiz hərəkətini təmin etməkdir.